Total diz protezi diz artrozu sonrasında degenerasiyaya uğramış oynaq qığırdaqlarının səthinin kəsilərək metal implantlar vasitəsilə əvəz edilməsidir. Diz artrozu sonrasında əməliyyat etdiyimiz xəstələrdə, xüsusən total diz protezi əməliyyatı sonrasında xəstələr erkən hərəkətə başlanılır, but çevrəsi əzəlləri gücləndirilir və 3 həftəyə qədər xüsusi dəstək vasitələri ilə yer edilir. Total diz protezi əməliyyatı sonrasında istifadə edilən implantın uzun ömürlülüyünə bir çox faktorlar təsir edir. Bunlardan biri implantın keyfiyyəti, əməliyyatın texnikası, xəstənin çəkisi və xəstənin həyat şəraiti əsas implantın uzun ömürlülüyünə təsir edən faktorlar hesab edilir.